Tamam, böyle bir misal verip de bunu ispat etmeye lazımdı. Bu fonksiyon mənim için bir fonksiyadır. Onu belə yad olmasına baxmayaraq həll etməyə çalışırsan. Deməli bunu mən oxunuşunu heç bilmirəm. Mən heç belə bir şey keçməmişdim. Ancaq internetdən araşdırdım və Rumıniya Realizasiya Jurnalında belə bir misalla qarşılaşdım. Yəni tətbiq etməyə çalışdım. Asan bir. Mənim üçün asan gəldi. Deməli oxunuşu bilmədiyimə görə mən bunu TI funksiyası deyəcəm. Biz bu misalı həll etməkdən ötürü ilk öncə nə edirik? Deməli, TI funksiyasının açılışını bilməliyik. Bu, internetdən məlumdur bizə. Girib baxmaq olar. TI 2 funksiyası, 2x funksiyası bizə nəyi verir? Bunu yadda saxlamaq lazım ki, 0-dan x-a, artıqdan yenis equals artıqdan yenis z bölünsün z, dz-i verir. Bunu biraz sadeleştir. Ne edirik? İlk önce hisse sistemi integrallamanı bura tətbiq edelim. Hisse sistemi integrallamanı tətbiq edelim. Deməli, mən ne edirim? İlk önce artan yes x'a, artan yes z'e mən hər hansı bir u'na ifadə edirəm. Onda d u'muz nəyə bərabərdir? Digər tərəfin z'e nəzərin törəməsi. D z bölünsün 1 plus z'nin kvadratı verdiyini bizə məlumdur. Dv'miz de olsun, dz bölünsün z verilmiş integralımızda yerde kalan hissedir ki burada v növür, dv'miz budursa v'miz her tarafı integrallayırıb alırıq ki elin z'dir. Getirin indi bu hissesi integralının verilmiş integrala tətbiq edin. Burada ne almış olalım? U, v müəyyən integral için hissesi integralamanı tətbiq edersen u, v yəni artan yeriz z, ln z. Sərhədlərimiz nədir? 0-dan x-a kimi. 0-dan x-a kimi. Çıxılsın integral v, d, u. Yenə sərhədlərimiz olduğu kimi 0-dan x-a. V, d, u yazıq. Ln x bölünsün 1 plus. Ln z-di daha doğrusu bu. Plus 1 plus z-in kvartı d, z şəkildə yazsın. Bu sən pozan. İndi sərhədlərimizi yerinə yazaq. Bərabərdir. Nəyə bərabərdir? X-i yazırıq Z-in yerinə. Daha sonra çıxırıq Z-in yerinə 0 yazırıq. X-i Z-in yerinə yazsam nə alaram? Artdan yenis. X-ıs, L-in, X alaram. Çıxaram. X-in Z-in yerinə bir dəfə də 0 yazıram. Artdan yenis 0-da 0 olduğuna görə bu ümumi hasır 0-dır. Bunu nəzərə almırıq. Qaldı birinci hissəmiz artan yes x, ln x, minus verilmiş bu integral. Verilmiş bu integralı da yenə mən hissəs, yox, birə-bir əvəzləmə aparırım. Əvəzləməmiz nə şəkildə var? Z-də mən bir hər hansı bir tangens y deyərəm, tangens y-dən əvəz edərəm. Dz-dən sonra nəyə bərabər hər tərəfdən diferens törəmə alsa, nə alaram? Dy bölünsün bir kosinus kvadratı y olar. Getirək bu əvəzləməni verilmiş bu integrala tətbiq edib. Nə almış olarım? Z-in yerinə 0 yazsam, bir dəfə sərhədlər müəyyən edir. Z-in yerinə 0 yazırım, y-imiz onda nə imiş? 0 imiş. Z-in yerinə x yazırım, y-imiz onda nə imiş? Arxdan yes. Arxdan yes x imiş. L-in olduğu şimdi qalsın. Z-in yerine ne yazırız? Tangens y. Bölünsün 1 plus 1 plus Z nədir? Tangensdir. Onun kvadratı nədir? Tangens kvadratı y. Dz-in yerine de yazsam, yazıram. Dy bölünsün. Kosinus kvadratı y. Dy bölünsün. Bu sistemi bozaq artıq. Kosinus kvadratı y yazın. Bu da bərabərdir nəyə? Yenə bu tərəf bərabərdir sol tərəfi olduğu kimi qalsın. Tangens x ln x minus 1 plus tangens kvadratı y bizə məlumdur ki, trigonometriyədən bizə məlumdur ki, 1 bölü kosinus kvadratı edir.
sürətə 0, məxərcdə olduğuna görə sürətə 0 və kosinus kvadratı y-lər ixtisar olur. Yerinə qalır integral 0-dan artan y equals ln tan y dy almış olur. Deməli, bizə naməlum olan bu di2x funksiyamızın cavabı bu şəkildədir. Bu şəkildə axtarır. İndi verilmiş integral misalımızda indi tətbiq edirik. X-in yerinə yetirək 2 kökdə 3 minus 1, 2 kökdə 3 plus 1 bölünür məxrəcdə olduğu kimi yetirək yazaq burada yerinə. Onda nə olmuş olar? Verilmiş di 2 kök altında 3 minus 1 bölünsün, kök altında 3 plus 1. Bərabərdə nə? Gətirək, x-in yerinə artıq bu ifadəni yazaq. Yazaq, tangens, daha doğrusu arctangens, kök altında x-in yerinə gətirdim yazın, kök altında 3 minus 1 bölünsün, kök altında 3 plus 1. Çıxılsın, vurulsun, ilənimiz qalıb, ilən. Yenə x-in yerinə gətirirəm. Kök altında 3 minus 1 bölünsün. Kök altında 3 plus 1. 0-sın. İnteqralımız 0-dan. Arqdan yaz. X-in yerinə gətirib yazıram. Yenə bu kök altında 3 minus 1 bölünsün. Kök altında 3 plus 1 yazdım. Və eləyən tangens y dy almış oldum. Bu şəkildə almış oldum. Deməli, biz burada bilməliyik ki, biz sadəlik olsun deyə, kök altında 3 minus 1 bölünsün, kök altında 3 plus 1, bu nəyə bərabərdir? Bunu qeyd eləmək lazımdır ki, kök altında 3 minus 1 bölünsün, kök altında 3 plus 1, bu bizə məlumdur ki, tangens 15 dərəcəni verir. Və yaxud da bunu bu şəkildə də qeyd edə bilərik. Tangens pi böl 12-ni verir. Pi böl 12-ni verir. Gətirib bu kök altında 3 minus 1 bölünsün. Kök altında 3 plus 1-in yerinə mən tangens pi böl 12 yazım. Nəyə görə sərf edir? Arctangensindən tangens bir-birinə aparar. Qalar bu ifadə. Verilmiş ifadəmiz onda nəyə bərabər olar? Yazar. Arctangens. Arctangens. Mənim, tangens, bunun ifadəni yerinə gətirdim, yazdım tangens pi böl 12 yazdım, bağladım, vurulsun, elin, çünki loqaritmada artıq bunu yazmağa ehtiyac yoxdur, bunun yerini nə yazaram, nədir, sürət və məxrəcə kök altında 3 minus 1-ə vuraram, bunu gələyim, burada bir qıraqdan yazaq, buradan yazaq. Kök altında 3 minus 1 bölünsün, kök altında 3 plus 1. Hər tərəfə kök altında 3 minus 1-ə vursam, eləyər sürət kök altında 3 minus 1-in kvadratı. Bu tərəf nə eləyər? Kök altında 3 plus 1 vurulsun, kök altında 3 minus 1. Bərabərdir. Müxtəsər olmaq sürənin bizə məlumdur. Bunun kvadratı nəyə verəcək? 3 minus 2 kök altında 3 plus 1 sürət. Bu sənət boza. Məxərcimiz nə verəcək? 3 minus 1 verəcək. Məxərcdə 2 alınar, sürətdə alınar 4 minus 2 kök altında 3. Bu da bizə nəyə verər? 2 minus 2-lər gedər, qalar 2 minus kök altında 3. Gətirək bunu yerinə yazaq. Deməli, eləyin kök altında 3 minus 1-in bölünsün, kök altında 3 plus 1-in yerinə yazırım. 2 minus kök altında 3 şəkildə yazsın. Yerdə nə qaldı? Çıxılsın. İnteqral 0-dan arctangens. Bu yenə kök altında tangensə uyğun bu ifadəni yazmaq əlverişlidir. Arctangens bu ifadənin yerini yazıram. Tangens pi böl 12. Bağladım. Və integral altı ifadəmiz ln tangens y dy qalsın. Bu da bərabərdir. İndi sadələşdirmə olaraq. Deməli, arqdan gez, tan gez. Bunlar bir-birini apardı. Yerə qaldı. Pi bölü 12. Pi bölü 12. Ln 2 minus kök altındayız. Verilmiş cavabı qalsın bu şəkildə. Ln
içi minus çocuğu altında 100 minus bu integral integral sıfırdan yine arktangensinden tangensi birbirine paralel kalır pi böl 12 ln tangens y de y demeli şimdi bu yukarıları burada deməli, verilmiş bu bərabərliyi, bizə məsələn bu bərabərliyi biz hər hansı bir i ilə işarə edəsək, verilmiş i bərabərliyimiz nəyə bərabərdir? Bərabərdir nəyə? Pi böl 12 pi böl 12 ln 2 minus kök altında 3 minus integral 0-dan pi böl 12'ye kimi ln tangens y de y şeklinde beraber. Burada nispeten sadeleştirme de aparmak olar ki, yani birinci taraf ln 2 minus kök altında 3 yazmaram, sırf cevaba uygun 2 minus kök altında 3 yazmalı olsam, mənfisi karşıya çıxaracaq. Neye göre? Biz bilirik ki 2 minus kök altında 3 eyni ile neye beraberdir? 1 bölünsün 2 minus kök altında 3'e beraber. Bu beraberliği doğrudur. Onda mən hər iki tərəfə loqaritma açsam, ln 2 minus kök altında 3 neye beraber olar? Bu 1 bölünsün olduğuna göre loqaritmanın tərəfindən biz bilirik ki, mənfi karşıya 0, mənfi ln 2 minus kök altında 3 olur. Yəni ln 2 minus kök altında 3'ün yerine getirip bu ifadəni yazmaq olar. O da nəyə görə? Yəni cavabı sırf bu şəkildə verirlər deyə mən də o şəkildə yazıram. Yoxsa bu şəkildə də yazmağın bir problemi olmazdı. Yəni bu da bərabərdir nəyə? Ln 2 minus kök altında ln 2 minus kök altında 3'ün yerine getirip yazıram mənfi ln 2 minus kök altında 3. Mənfini yazdım pi böl 12 ln 2 plus 3 altında 100 minus minus ne kaldı bu integralımız. Bu integralımızı da biz bir hərflə işarə edək. Məsələn A deyək. A deyək məsələn. A deyək. Buna bir A deyək. A ilə ifadə edək bu integral. Bu integralın cavabı bizə məlumdur. Bəs onu necə həll edəcəyik? Deməli, indi A integralımızı həll edək. A integral da çox maraqlı bir misaldır. Mən onu zamanında paylaşmaq istəyirdim, ancaq bir vaxt tapa bilmirdim. Axı ki, bugünə nəsib oldu sırf bu misala görə. Deməli, biz katalan funksiyası nə demək olduğunu bilirik, katalan sabitinin nə demək olduğunu bilirik. İnteqralla onun asılışını da bilirik. Bilirik ki, katalan integral 0'dan pi böl 4'e kimi ln tangens x yazmaya bunu mesela. Yani x yazaq, çünkü üzerinde bir müsait dəyişikliklər olacaq. 0'dan pi böl 4'e kimi ln tangens x de x'imiz neyə bərabərdir? Bunun cevabı bizə məlumdur. Neyə bərabərdir? Bunu qeyd edək. Katalan sabiti olub, mənfi katalan sabitinə bərabərdir. Mənfi qatadan sabitinə bərabərdir. Bunun üzərində bir sıra dəyişikliklər aparaq. Nə şəkildə aparırıq? Deməli, sırf bu A integralını almaqdan ötürü pi böl 12-yə gəlsin deyə x-in əvəzinə mən x-in əvəzinə mən 3y deyirəm. 3y-in belə əvəzləmə aparıram. Gətirək bu əvəzləməni yerinə hesabında. Nə alaram? X-in yerine sərətlərimizi müəyyənləyirik. X-in yerine 0 yazsam, y-imiz 0 olmalıdır ki, x-imiz 0 olsun. X-in yerine pi böl 4 yazsam, y-imiz neymiş onda? Pi böl 12 imiş ki, x-imiz pi böl 4 alır. Sərətlərimizi müəyyən elədik, yazaq ln tangens
tangens x'in yerine getirip 3 y yazırıq. Etirə yazar 3 y. Dx'imiz nədir? 3 dy'dir. 3 sabit olduğuna görə onu qarşıya çıxarda bilərik. Qalar bu şəkildə. Bunu belə bu şəkildə qeyd edək. Bu şəkildə qeyd olundu. İndi deməli verilmiş bu inteqralımız nəyə bərabərdir? Mənfi c bölünsün 3-ə bərabər olduğunu yazar buradan. Buradan alınır ki verilmiş bu inteqralımız integral 0'dan pi bölü 12'ye kimi ln tangens 3 y nəyə bərabərdir? Mənfi c bölünsün 3-ə bərabərdir. İndi bu inteqralın inteqralı ifadədə bir sıra dəyişikliklər aparaq. Sırf bu inteqrala gəlməkdən ötürü bu hissəni yadımızda saxlayaq. Deməli, verilmiş inteqralı ifadəyə baxsaq, loqaritmanın daxilində olan tangens 3 y. Bu tangens 3 y bizə məlumdur ki, biz bunu həm eyni zamanda bu şəkildə də yaza bilərik. Deməli, inteqral 0-dan pi bölü 12-yə kimi ln böyük mötərizə daxilində tangens 3 y-in əvvəlsinə mən nə yazıram? Bunu qırmızı ilə qeyd edək. Tangens 3 y-imiz nəyə bərabərdir? Tangens y tangens pi bölü 3 minus y və tangens pi bölü 3 plus y-ə bərabərdir. Yəni, tangens 3 y-in astışın bu şəkildə də yaza bilərik və d y-imiz qalsın. Bu da d y-imiz var, onu yazmamışıq. Yer yoxdur. Önəmli kəs verərdim. Əslində kəs bilməz. Bərabər. Loqaritmanın tərəfindən biz götürüb onu nə şəkildə yaza bilərik. Hasildir. Bunu indi cəm şəkildə qeyd edirik. Deməli, verilmiş bu inteqral. Həmsin nəyə bərabərdir? 0-dan pi bölü 12-yə kimi ln tangens y-dy plus hərəsini ayrı-ayrılıqda yazdım. 0-dan pi bölü 12-yə kimi ln tangens pi bölü 3 minus y-dy plus və integral 0-dan pi bölü 12-yə kimi tangens pi bölü 3 plus y dy şəkildə. Dövfə də balaca olduğuna görə gəlir pozunda. Deməli, belə üst verilmiş bu inteqral, hansı ki bu inteqralımızın cavabı mənfi c bölü 3-dür, katalan sabiti. Bu 3 inteqralın cəminə bərabərdir. Bu 3 inteqralı araşdıraq. Deməli, bizə sırf buna gəlib çıxmaq lazımdır. Bu A-dır. İndi bu birinci inteqralımız olduğu kimi qalsın. 0-dan pi bölü 12-yə ln tangens y-dy olduğu kimi qalsın. Plus nədir? Mən burada belə bir əvəzləmə aparıram. Pi bölü 3 minus y-ə bir hər hansı bir z ilə əvəzləməsi aparaq. Z əvəzləməsi aparaq. Onda mən buradan alaram ki, y-imiz nəyə bərabərdir? Pi bölü 3 minus z olar. dy-imiz nəyə bərabər olar? Mənfi dz-ə bərabər olar. Getirək bu əvəzləməni, bu ikinci inteqralımıza tətbiq edək. Onda nə almış olaram? İnteqral. Y-in yerinə 0 yazıram, z-imiz nə alır? Pi bölü 3. Y-in yerinə bir dəfə də pi bölü 12 yazıram, z-imiz nə alır? Pi bölü 3-dən pi bölü 12-nin çıxanda nə verir bizə? 12, 4, deyir, üstü, pi bölü 4 deyir. Yerdə nə qalır? Ln. Pi bölü 3 minus y qəb nə demişik? Z demişik, getirək yazaq z. Dy-imiz nədir? Dz mənfisinə. Mənfisinə olur. Lakin, bunu bu şəkildə yazmaq əl vermir.
Nə şey edəcəyiz? Çünki müəyyən inteqralımız gərək sərhədlər kiçikdən aşağı sərhədimiz kiçik, yuxarı sərhədimiz böyük şəkildə yazılma daha düzgün, daha dolğun olar. Ona görə burada da verilmiş inteqralımıza baxsaq, pi bölü 3-ümüz 60 dərəcədir. Bu isə 45 dərəcədir. Böyükdən kiçikə gəlir. Bu mənfi deməli sərhədin daxilinə əlavə eləsəm, onda yerlərini dəyişmiş olacağam. Yazıram bura pi bölü 4, burada olar pi bölü 3 şəkildə yazsın. Bu ikinci inteqralımız bu şəkildə. Sonra üçüncü inteqralımızı araşdıraq. Üçüncü inteqralda da yenə pi bölü 3 plus y-ə yenə bir z əvəzləməsi aparaq. Mən buradan yenə dy-imiz nəyə bərabər olur? Dz-də bərabər olur. Bu şəkildə. İndi sərhədlərimizi müəyyən edək. Yenə pi plus integral sərhədlərimiz alır. Y-in yerinə 0 yazıram. Z-imiz nə alır? Pi bölü 3 alır. Pi bölü 3. Y-in yerinə pi bölü 12 yazsam, Z-imiz nə alacaq? Pi bölü 12 hər ikisinin orta məxrəci 12-dir. Sürətdə deyəcək 5 pi böl 12 elin tangens z dz almış oldum bərabər. Belə bir 3 inteqralın cəmini almış oldum. Nə edirik indi? Bu ikinci inteqrala, bu inteqrala baxaq. Bu inteqrala. Bu üçüncü inteqralı mən belə bir əvəzləmə, birinci, ikinci inteqrallarımız olduğu kimi qalsın, yenə yazaq. Birbaşa da yazardım, ancaq sırf lövhə bazı olduğuna görə. Elin tangens y, dy, pi plus, yenə pi bölü 4-dən pi bölü 13 kimi. Pi bölü 4 seçimi, pi bölü 3 seçimi, ln, tangens, z, ds. Bu üçüncü inteqralı alır. Üçüncü inteqralı mənə nə şəkildə qeyd edəcəm? Yox, belə... Düzünə hesabladım. Bu oluşum qalsın, keçir bu inteqralımıza baxaq. Deməli, bu üçüncü inteqralda mən nə əvəzləməsi aparıram? Buranı pozaq. Deməli, üçüncü inteqralda mən z-in əvəzində mən gətirib yazaram pi böl 2 minus 1, hər hansı bir t yazaram. T əvəzləməsi apararam. Onda d-z-imiz nəyə bərabər olar? Mənfi d-t-yə bərabər olar. Gətirək bu inteqralı tətbiq eləmiş olsa, nə almış olaram? Pi plus inteqral, sərhədlərimizə baxaq. Buradan mən z-in yerinə t-ni, buradan mən t-ni almış olaram ki, pi bölü 2 minus z-dir. T-nin yerinə, z-in yerinə pi bölü 3-ü yazıram. Sərhədimizi müəyyən edəm. Aşağı sərhədimiz nə olur? Pi bölü 2 minus pi bölü 3. Yəni, bizə nəyə verəcək? Pi bölü 2-dən pi bölü 3 sonda orta məxrəz 6, eləyəcək pi bölü 6. Yox, burada bir az səhni elədim. Biz əvəzləmə aparım, o heç mənim o fikirlə edəmək. Yerəm nəyə düz gəlmək. Bu hissəni pozaq. Əvəzləmə aparım. Baxaq bu iki inteqrala baxaq. Bu iki inteqralımızın sərhədlərinə fikir versək, nə göstərir? Bu göstərir ki, pi bölü 4-dən pi bölü 3-ə eyni inteqrallardır. Pi bölü 3-dən 5 pi bölü 12-ə. Bu iki inteqralımızı nə şəkildə yaza bilərik? Bu elə... Bu AB parçası daxilində bir hər hansı bir C nöqtəsi var ki,
İndi, yəni bu AC plus C5 şəklində yazsa, bu da elə bunu AB şəklində bərabərdir. Burada da elə pi bölü 3 ortalamadır, hər ikisinin C. Yəni burada verilmiş bu iki inteqralımızın nəyə bərabər olacaq? İnteqral pi bölü 4-dən aşağı sərhədimiz pi bölü 4, yuxarı sərhədimiz nədir? 5 pi bölü 12. Və bu inteqralımız. L-in tangens z dz şəklində yazdım. Deməli, verilmiş bu üç inteqralımızın cəmi, bu elə iki inteqralın cəminə bərabərdir. Bu şəkildə sadələşdirdik. Buranı silək. Deməli, bu iki inteqralımızın cəmi bizə nəyi verir? Bərabərdir. Mənfi c bölü 3-ü verir. C bölü 3-ü verir. Lövhəmiz balaca olduğuna görə pozmalıyım yəni. Bu hissəni pozaq. Deməli, biz aldıq ki, bu iki inteqralımızın cəmi mənfi c bölü 3-ü verir. Sırf bizə nəyi almaqdan ötürü? Sırf 0-dan 1 bölü 12-yə qədər olan bu inteqralımız A-nı almaqdan ötürü bu iki inteqrala baxacaq. Birinci inteqralımız olduğu kimi qalsın yenə. İnteqral 0-dan 1 bölü 12-yə. Çünki məqsədimiz nədir? 0-dan 1 bölü 12-yə gətirmək. Ln tangens y dy. Plus. İndi bu inteqralda nə edirik? Yenə bu inteqrala baxsaq, belə bir əvəzləmə aparaq. Z-in əvəzinə gətirib yazaram pi böl 2 minus y əvəzləməsi. Çünki y-ə gətirim ki, eyni dəyişənlər olsun. Eyni dəyişənlər olsun. Deməli, y-imizi buradan aldım ki, pi böl 2 minus z-dir və dy-imiz nə imiş? Mənfi dz. Daha doğrusu dz-imiz nədir? Dəyişənimiz dz-imiz nəyə bərabərdir? Mənfi dy-ə bərabərdir. Gətirək bu ikinci inteqralımızda bu əvəzləməni nəzərə alaq. Nə alırıq? İnteqral. İnteqral. Deməli, sərhədimiz nədir? Aşağı sərhədlərini müəyyən edək sərhədlərimizi. Z-in yerinə bir dəfə pi bölü 4 yazaq, y-imizi alaq. Pi bölü 2-dən pi bölü 4 çıxanda bizə nəyi verir? Elə pi bölü 4-ü verir. Bu olduğu kimi qalsın. Bir dəfə də Z-in yuxarı sərhədimizi müəyyənləşdirək. Z-in yerinə 5 pi bölü 12 yazaq. Pi bölü 2-dən 5 pi bölü 12-nin çıxanda nəyi verir bizə? Pi bölü 12-ni verir. 12-ni verir. L-in sərhədlərimiz artıq müəyyən olundu. İndi Z-in tangens Z-in yerinə gətirərək yazaq pi bölü 2 minus y. Dz-imiz nədir? Mənfi dy. Buradakı plus pozulur, qaldı mənfi dy. Bu da nəyə bərabərdir? Verilmiş iki inteqralımızın cavabı nəyə bərabərdir? Mənfi c bölü 3-ə bərabərdir. Bu bizə aydındır. Buranı pozaq, yəni bu əvəzləmələri pozaq. Üzərində dəyişiklik aparacağıq. Yenə birinci inteqralımız olduğu kimi qalsın. İnteqral 0-dan pi bölü 12-yə kimi ln tangens y dy olduğu kimi qalsın. Bu inteqralın altı ifadəyə baxaq. Tangens pi bölü 2 minus y bizə məlumdur ki, kotangens y verir. Lakin bunu hamısını tangens y gətirsəm, mənfini qarşılatmış oluram. Burada bir mənfi ifadə elədir, müsbət. İnteqral pi bölü 4-dən pi bölü 12-yə kimi. Pi bölü 12 kimi yazdım. Ln tangens y dy şəklində yazdım. İndi fikir verək ikinci inteqralımıza. İkinci inteqralı mən yenə də bu parçalar üzrə ayırmış olsam nə yazmış olaram? Bu yenə sərhəddə fikir versək burada görürük ki bu aşağı sərhəddimiz yuxarı sərhəddən böyükdür. Bunu tərsinə yazmaq daha dolğun, daha düzgün olar. Deməli, ümumi 0-dan
pi bölü 4'e kadar olan integralın integral verilir. Bu integralımız neye beraberdi? Bu integralımız 0'dan pi bölü 13'ye kimi hansıca bunların aralığında yerleşir. Pi plus yine sərhədimiz pi bölü 12'den pi bölü 4'e kimi yuxarı sərhədimizə qədər olan cəmi bərabərdir. Bizə lazımdır ki, bu sərhədi tapaq. Bu sərhədimiz nəyə bərabərdir? Bu sərhədimiz bu iki integraldan nə almış olaram? Sərhədimiz 0'dan pi bölü 12 pi bölü 4 nəyə bərabər olar? Bu ifadədən bunu çıxsaq. Yəni 0'dan pi bölü 4 çıxılsın 0'dan pi bölü 12'ni çıxsaq. Bunu almış olalım. Lakin bu verilmiş bu integral eyni ilə də həmçinin nəyə bərabərdir bu integral? Mən sərhədlərimizin yerini dəyişirəm. Bura bir mənfi ataram. Sərhədləri düzələrim. Bu pi bölü 12. Bu nə olar? Pi bölü 4 şəkildə olar. Deməli, bizə artıq görüb bildik ki, pi bölü 12-dən 1 bölü 12'dan 1 bölü 4 ln tangesi y'imiz neye beraberdir? Bu 2 0'dan 1 bölü 4'e kimi bu integral, 0'dan 1 bölü 12'ye kimi bu integrala beraber. Onda beraberdir bu verilmiş integralımız, 2 integralımızın cəmi, yuxarını koza yazalım. Bu taraf olduğu kimi qalsın, beraberdir. 0'dan pi bölü 12 ln tangesi y çıxılsın. Bu integralın yerine mən nə yazıram? Böyük mötərizi daxilində 0'dan pi bölü 4'e kimi 0'dan pi bölü 4'e kimi ln tangesi y çıxılsın. İnteqral 0'dan pi bölü 12'ye kimi ln tangens y dy şəklində yazsın bu integralımızı, yazsın bu parçalar üzrə. Daha açıq aydın görsənsin deyə, beynimiz qarışmasın deyə o şəkildə yazsın. İndi böyük mötərizəni açaq, nə alır? 0-dan pi bölü 12-yə böyük mötərizəni açsa mənfi-mənfi müsbət elədi. Eyni ifadələrdir, bundan elədi 2 dənə bu integralımız. 0-dan pi bölü 12'ye kimi ln tangens y dy çıxılsın bu integral. 0'dan pi bölü 4'e ln tangens y dy. Bu da bərabərdir. Mən bu integralımıza nə demişəm? Gətirdim axır ki bu integrala çıxartdım hamısı. Deməli biz a demişik, bu bizə verəcək 2a bu integralımızın cavabını tapmalı. 2a çıxılsın. Bəs bu integral nədir? Bununla videonun əvvəlində də dedim. Bundan əvvəlki izahlarında da var idi ki, bu integralımız bizə nəyi verir? Katalan sabitini verir və mənfisini verir. Mənfi katalan sabitini verir, mənfi katalan sabitini verir. Bu da bərabərdir. 2a plus c katalan sabit. 2a plus c katalan sabitimiz nəyə bərabərdir? Bərabərdir nəyə? Əvvəldən də demişdik ki, bu mənfi c bölü 3-ə bərabərdir. İndi mən buradan a-nı asanlıqla tapa bilərəm. 2a-mız nəyə bərabərdir? Mənfi c bölü 3 minus c isə nəyə verir? Mənfi 4 c bölü 3-ü verir. Yayıldı bu. Bunu görürüz düzəldək. Mənfi c bölü 3. Burada mən A-nı tapmış olsam, mənfi 2, C, böl, 3 almış oldum. Deməli, verilmiş A integralımızın cavabı nəyə bərabər imiş? A integralımız mənfi 2, C, katalan sabiti, böl, 3-ə bərabər imiş. Gətirə indi yerinə yazmış olsa, buradan deməli 2 dənə misal həllini almış oldu. Bir bu ifadənin cavabı, bir də bu integral. Bu integralın əsasında bunu tapmış oldu.
Gətirib yerinə yazsam, bərabər olar mənfi pi böl 12 elin 2 plus kök altında 100 minus a. 2 mənfi var, plus elədi. 2 c böl 3 katalan sabitidir. Gətirdin, yazsam. Deməli, ispat olundu ki, verilmiş bu ifadənin cavabı həqiqətən də buna bərabərdir. Bu qədər.